meydanlarda kimdi? Avrupalılar, Amerikalılar. Çünkü meydanda olmayan halkın böyle geleceği olabilmez. Meydanda olmayan xalqın gələcəyi ola bilməz. Bu sözləri Kanal 13-ə müsahibəsində Milli Şuranın, Koordinasiya Mərkəzinin və Müsavat Partiyasının üzvü Tofiq Yaqublu bildirib. O, əlavə edib ki, hazırda pandemiya şəraiti ilə bağlı insanların meydanlara toplanması yoluxma sayını daha da artıra bilər. Lakin bu keçici haldır. Ətraflı Tofiq Yaqublunun öz dilindən dinləyək. Dünyanın bütün kasıb, ac ölkələri məhz məzlum xalqlardır, etiraz etməyi bacarmayan xalqlardır, küçələrdə olmağı bacarmayan xalqlardır və yaxud da etirazın küçələ çıxıb miting eləməyin, hökumətdən tələb etməyin doğru olmadığını düşünən, bunu hansısa da yaramazların təşkil etdiyini düşünən insanlardır. Baxın, meydanlarda kimdir? Avropalılar, Amerikalılar. Çünki meydanda olmayan xalqın belə gələcəyi ola bilməz. Milli Şura bundan bağlı nə düşünür? Biz hər dəfə bəyan edirik, deyirik və mən də rəsmi olaraq deyirəm ki, biz mitingləri, kütləvi aksiyaları ən təsirli, ən legal, ən qanuni, ən mütərəqqi üsul kimi qəbul edirik. Bu bəşəriyyət bundan yaxşı mübarizə, bundan effektli mübarizə üsulu düşünmür hələ. Düz burada danışırıq eləyir, amma hökumətlərə və cəmiyyətlərə təsirin yaxşı olması üçün mütləq küçələrdə insanlar olmalıdır, meydanlarda olmalıdır. Amma indi reallığı da biz hesablamalıyıq. Çünki bu pandemiya var və göstəricilər də getdikdə pisləşir. Ölənlərin sayı artıq hər gün 30-40-40-dan da yuxarıdır. Yolxanların sayı 4000-dən çoxdur. Bu günlərdə real deyil. Bu, əgər biz xalqı istəyərək, bu xalqımızı sevərək miting keçirmək istəyiriksə də bu zaman elə mitingdə yoluxmalar ola bilər və xalqımıza ziyan vurmalıyıq. Amma mən düşünürəm ki, bu yenidən səngəcək, bu dalga da səngəcək. Dünyanın bir çox ölkələrində yumşalmalara gedilir və bir əsaslandırma da olmalıdır ki, çünki indi baxırsınız ki, birinci gündən bugünə qədər Ümumdünya Səhiyyə Təşkilatı ilkin yanaşmalarından xeyli yanaşma, fərqli yanaşmalar da sərgiləməyə başlayıbdır. Bu vaksin nəzə vurulsun, vəziyyət biraz düzəlsin, nəzarət altına alınsın. Yəni onu demək istəyirəm ki, elə pandemiya var, korona virus var, COVID-19 var deyə əbədi olaraq ya uzun müddət biz elə sakitcə duracaq. Yox, bu da deyil. Çünki zaman gedir, biz xalq kimi uduzuruq, ölkədə gör nələr baş verir. Baxın, Rusiya sülh məramları nə edirlər? Mən deyirəm də İlham Əliyev Şuşaya nə gedir? Artıq faktdır, ermənilər orada erməni bir, silahlı birləşmələrindən söhbət gedir. Artıq Rusiya sülh məramları da təsdiqlədi bunu. Azərbaycan Müdafiə Nazirliyi də artıq bu sözü dilinə gətirməyə məcbur oldu ki, bəli, Dağlıq Qarabağda erməni sülh məramları var. Artıq məlum olur ki, onlar postlar qururlar, bəzi yerlərdə postları irəlilədiblər. Yer gəlmişən Rusiya o dırnaq arası sülh məramlarının bir zabiti məlumat yayıb ki, bu onların nəzarət elədiyi ərazidə onlar pilotsuz uçan aparatlara qarşı təlim verir. Təlim keçirirlər. Birbaşa bizə qarşıdır. Bax, bu qədər açıq məsələlər var ortada. Amma İlham Əliyev gedir Şuşayla cəmatın başını qatmaq istəyir. Yəni demək istəyir ki, siz çox da özünüzə, öz bayraqdarlarınıza, Türkiyəyə, Harop'a arxain olmuyor. Artıq biz onların da qabağını almağa hazırlaşır və əməli işlər görürlər. Çünki ora dronla kim hücum eləyəsidir? Gürcistan hücum eləyəsi deyil, İran hücum eləyəsi deyil. Nə bilim, Rusiya hücum eləyəsi deyil, Türkmenistan hücum eləyəsi deyil, İran hücum eləyəsi deyil. Deməli, bizə qarşı hazırlaşırlar. Sən sülh məramlısansa, sənin nə işinə qalıb orada? Aydın görünür ki, onlar ermənilərin tərəfindədirlər və oranı betonlaşdırmaqla məşğullar. Azərbaycan üçün əl çatmaz etməsini təmin etməklə məşğullar.